Gədəbəydə intihar hadisəsi qeydə alınıb. Hadisə rayonun Çanaqçı kəndində baş verib. Belə ki, kənd sakini 2000-ci il təvəllüdlü Babakişiyev İsmət Namiq oğlu özünü asaraq intihar edib. Hadisə gecə saatlarında İsmətin ailə üzvlərinin yuxuya getməsindən sonra baş verib. O bugün Çanaqçı kəndində torpağa tapşırılıb. İntiharın hansı səbəbdən baş verdiyi hələlik məlum deyil. Qeyd edək ki, İsmət Babakişiyev Vətən müharibəsində əskər kimi iştirak edib. O döyüşlərə xüsusi təyinatlı qüvvələrin tərkibində qatılıb. İsmət Babakişiyev prezidentin sərəncamları ilə Şuşanın, Füzulinin, Xocavəndin, Cəbrayılın azad olunmasına görə və şücaətə görə medalları ilə təltif olunub. Onu da əlavə edək ki, Vətən müharibəsi qazisi subay idi. Aprelin 21-də 22 yaşı tamam olacaqdı.